Salam, rektoru şərab alıveri edən, sonra da uşağını xaricdə təhsil almağa göndərmək üçün kredit bataqlığında boğulan müdrik və dəyərli xalqım. Millət necə tarac olur olsun, nə işim var? Düşmənlərə möhtac olur olsun, nə işim var? Mirzə Ələkbər Sabir bu sözləri yazanda bizim məmurlardan xəbərsiz idi, yoxsa belə yazardı. Bu milləti tarac eləməkdir işimiz bil, düşmənlərə möhtac eləməkdir işimiz bil. Hər dəfə bir məmurun milyonları ortalığa çıxanda və hər kəsin buna heç nə olmamış kimi sakit münasibət sərgiləməsini görəndə düşünürəm. Nəyə əkiriksə, onu da biçirik. Ağlamayan uşağa süd verməzlər deyiblər. Müxtəlif onluqlar var. Müğənnilərin, mahnıların, avtomobillərin və s. və ilaxır. Dedim sizə Azərbaycanın var dövlətini talayan, sonra da keyfi səfa yapan sabiq məmurlardan da bir top onluq düzəldim. Bəlkə də Sabirin təbirincə desək, səs salma, yatanlar ayılar, qoy hələ yatsın dediklərimiz bəlkə ayılıb bunlara tamaşa edər. Başlayaq. Onuncu yerdə Azərbaycanı işıqla təmin etməli olan, amma ara bir işıqları söndürüb büdcə pullarını cibinə dolduran Etibar Pirverdiyevdir. 2001-ci ildən Azərenerjinin prezidenti işləyən Etibar Pirverdiyev, Azenka şirkəti vasitəsilə dövlətin Azərenerjiyə ayırdığı pulları mənimsədiyi bildirilir. Azərbaycana tələbə yoldaşı Əbülfət Kamilov vasitəsilə gətirdiyi smartkart tipli sayğacları Çindən ucuz qiymətə aldığı və Azərbaycanda abonentlərə 300-400 manata satdığı söylənir. Abonentlərin sayının 5-6 milyon olduğunu nəzərə alsaq, ortada milyardlarla manat vəsaitdən söhbət getdiyi məlum olur. İndi bayraqsız qalan bayraq meydanının tikintisində də onun sahibi olduğu şirkəti tərəfindən böyük yeyintilərin olduğu üzə çıxıb. Çox sayda əmlaka, villalara sahib olan Etibar Pirverdiyev haqqında iş qalmaqallardan biri Elbrus Məmmədovdan aldığı villa ilə bağlıdır. Belə ki, Elbrus Məmmədovun iddialarına görə Etibar Pirverdiyev onun villasını 2,4 milyon manata almalı olsa da, məbləğin 100 minini ona verməkdən imtina edib. Maraqlıdır ki, o dövlətin ona ayırdığı kiçicik bir maaşla bu məbləğdə evi necə alıb? Etibar Pirverdiyevin ailəsinə məxsus böyük dükanlar şəbəkəsi olduğu da söylənilir. Təkcə 2005-2014-cü illərdə Azərenerjiyə dövlət büdcəsindən 1 milyard 132 milyon manat ayrılsa da, amma bu vəsaitin heç 20% qədər iş görülmədiyi bu ilin 3 iyulunda baş vermiş qəzada ortaya çıxdı. Elə Etibar müəllimin təbirincə desək, 03-07-2018-ci il tarixində Azərbaycan qaranlığa qərq oldu. Mingəçevir elektrik stansiyasında bir-birinin ardıca iki partlayış və yanğın baş verdi. Yanğından sonra Prezident İlham Əliyevin önündə məsum dayanan oliqarx məmurun qəzanın tarixinin necə deməsi isə gerçəkdən biabırçılıq idi. Sizdən və eyni zamanda Respublikamızın enerji tələbatçılarından üzr istəyirəm. Eyni zamanda enerjisəmdə baş vermiş qəza ilə bağlı vəziyyəti təcil olaraq nəzarətə götürdüyünüzə görə sizə dərin minnətdarlığımızı bildiririk. Son 15 ildə energetika sektorunda sizin rəhbərliyinizlə dövrün tələb... Bilirik, son 15 il ərzində nələr görülür. Sən deyilən qəzanın səbəbləri nədir? Və nə üçün ölkəni qaranlıq bürümüşdür? Səbəblər nədir? 03-07-2018 tarixdə və ondan əvvəlki vəziyyətlə bağlı məlumatı təqdim eləmək istərdim. 9-cu yerdə təqaüdçilərin kumiri olan Səlim Müslümovdur. Mehman Hüseynov onun villalarını çəkəndə üstünə düşüb atdılar zindana. Dedilər, şər atırsan. Bəs indi niyə hər şey məlum olandan sonra mehmanı azadlığa buraxmırsınız? Tarix təkrarlanır deyəsən, buna deyirlər. Azərbaycan Dövlət İqtisad İnstitutunda müəllimlikdən başlayaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinə qədər yüksələn Səlim Müslümov bir anın içində yenidən müəllimliyə geri döndü. Kiminin əvvəli, kiminin axırı. Mehman Hüseynovun çəkdiyi villa məsələsinə qayıdaq. Həmin görüntülərdə içində lifti belə olan 5 mərtəbəli villanın tikintisinə deyilənə görə Səlim Müslümov şəxsən özü və oğlu nəzarət edirdi. Hətta onlar ora gələndə fəhlələri zirzəmiyə salırdılar ki, naziri və oğlunu görməsinlər. Xalqın pulunu yeyən xalqdan gizlənir, yəqin utanırmış. Amal 2015 və Konstruktor MMC-nin sahibi kimi adı halınan Səlim müəllimin hesabına 22-yə yaxın qohum-əqrəbası yüksək vəzifələrə təyin olunmuşdu. Vəzifəsindən azad olunandan sonra aparılan yoxlamalar nəticəsində məlum olub ki, təkcə Sosial Müdafiə Fondunun Goranboy filialında 310 min manat yeyinti olub. Axsunun naziri ləqəbi ilə tanınan Səlim müəllimin Axsuda 60 hektara yaxın sarımsaq sahəsi var. Axsunun Pirhəsən kəndində olan villasında isə
xüsusi qəbul otağı və xidmətçiləri də var. Yoxlamalar nəticəsində Səlim müəllimin heç də müəllimliyə yaraşmayan 2 milyard 500 milyon manat yeyintiyə yol verdiyi ortaya çıxıb. Azərbaycan təhsilinə etibar etməyərək, böyük oğlunu Londonda oxudan Səlim müəllimin kiçik oğlu da Londonda təhsil alır. Onun təhsili sabiq nazirə il ərzində 70 min ingilis funtuna başa gəlir. Yazıq Səlim müəllim, indi müəllim maaşıyla necə oxutsun bu uşağı? Bu məmurların London sevdası nədir, bilmirəm. Xətay kimdir? Gedə bilər. Şumqay gedə bilər. Xaçmaz 26.5%. Gedə bilər. Məşhur iclasda işini yarıtmayan məmurları zaldan qovan Səlim Müslümov hardan bilərdi ki, günün birində bu gedə bilərsən sözünü elə onun özünə də deyəcəklər. Qəza mübarək, ay Səlim müəllim. Son müsahibəsində işdən çıxarılan məmurların artıq standart çıxışı olan mən hər zaman namusla, şərəflə işləmişəm, əlimdən nə gəlibsə etmişəm deyən Səlim Müslümov haqlıdır. Düzdür, o hər şeyi edib, amma büdcəni dağıtmaq üçün, şəhid ailələrinin qan pulunu yemək və sonra sənədləri yandırtmaq üçün, villalar almaq üçün. 8-ci yerdə jurnalistlərə qarşı xüsusi simpatiyası olan onları vaxtdaşığı öz dırnaqarası nəzakəti ilə sevindirən Abid Şərifovdur. Tikinti işlərində hansı şirkət daxil olur? Nə daxili varsa, nə üçün bilməlisən kimdir? Alabala, torun, sənə üçün nə fərq var kimdir? Müəyyən olub ki, filan kəs də biz müəyyən edirik və bunun presiyə dəxli var, ayaq olur. Sonra, sualınız var, Allah sizi salamat verəsin, sağ olun. Kimdir, nədir, Allah sizi qorusun. Mənəm, mənə şirkətim. 1995-ci ildən Azərbaycan Respublikası Baş Nazirinin müavini işləyən Abid müəllimin çörəyi təbii fəlakətlərdən çıxır desək yanılmarıq. İşçi heyətinin 5000 nəfər olduğu deyilən Rusiya, Qazaxıstan, Özbəkistan və bir çox ölkələrdə nümayəndəliyi olan Avroasiya İnşaat Korporasiyası adlanan şirkətin məhz ona məxsus olduğu deyilir. İnfrastruktur obyektlərinin tikintisi ilə məşğul olan bu şirkətin səhmlərinin 12.15% Abid müəllimin xanımına məxsusdur. Şirkətin aktivləri 275 milyon manatdan artıqdır. 2012-ci ildə 3 mərtəbəli villasının yanmasından heç tükü tərpənməyən Abid müəllimin sahib olduğu iddia edilən obyektlər bunlardır. Optimet klinikası, Şəki Park istirahət mərkəzi, Marxal məşəsində otel biznesi, çox sayda mənzillər, villalar və s. və ilaxır. Abid müəllim, a sən cocuğu yiyin, bu qədər obyekti neynirsən axı? Abid müəllimlə bağlı son qalmaqal isə Bakı Ələt yolunun tikintisi ilə bağlı olub. Belə ki, ona məxsus olan şirkətin işçilərinə əmək haqlarının verilməməsinə görə işçilər etiraz aksiyası keçirmişdilər. Sonradan məlum olmuşdu ki, şirkətin 232,7 milyon manat borcu var imiş. 23 ildir ki, Baş Nazirin müavini vəzifəsində çalışan 78 yaşlı Abid Şərifova bu ilin 21 aprelində həbəs deyib bəst dedilər. Mən nə deyim bu? Allah rəhmət eləsin. Bab balaca boyu var, dam dolusu toyu var. 7-ci yerdə olan məmurumuzun isə balaca boyu yox, balaca işi, amma çoxlu qazancı həm də bədbəxt edəcək 400 minlik toyu var. Onluğumuzun 7-ci başlifçi Qüdrətli Qüdrət Şükürovdur. Çoxlarının balaca məmur saydıqları Qüdrət Şükürov böyük əməlləri imza ataraq özünün heç də kiçik biri olmadığını təsdiqləmiş oldu. Adınız Rasim. Rasim Qafarviç. Госплан. Я всего лишь палатер. По кличке Мерседес. Rasim Çikdə olduğu kimi Qüdrət Şükürovda da Mercedes var idi. Onun bu Mercedes məsələsinə daha sonra qayıdacaq. Qüdrət Şükürov gündəmə qızı Aysənin ilk toyu ilə gəldi. Qızına böyük sarayda 400 minlik böyük toy edən başlifçinin bu toyda yalnız laf sonra 40 min dollar xərclədiyi bildirilir. Toyun səhərsi kürəkəninə 250 minlik Porsche hədiyə edib və cütlüyü balayı üçün göndərib ta Maldiv adalarına. Bu, həmin ərəfədə baş verib ki, Bakı lift əmiri 8 milyon borcu olub. Əşiddə ki, toy bayram olsun, kişinin kişiyə borcu olar da. Təkcə 2008-2015-ci illərdə yeni liftlərin quraşdırılması üçün dövlət hər dəfəsində 30 milyon manat olmaqla 3 dəfə vəsait ayırıb.
amma heç bir iş görülməyib. Keçmiş qudası, bəli, keçmiş dedim, çünki cütlük bir müddət sonra ayrıldı və böyük qalmaqala imza atdı. Onu deyirdim axı, toyda əl-qol qaldırıb qudalar, ay qudalar mahnısını oynayan keçmiş quda Rafael Əskərov Şükürovun bütün sirlərinin üstünü aşikar elədi. Məlum olub ki, liftçinin Dubayda evi, yaxtası, bağlı maşınları var imiş. Otis və Mos Otis şirkətlərinin rəhbəri erməni Vardan Avakyanla iş birliyində olan Qüdrət Şükürovun varidatının kiçicik bir hissəsi ilə sizi tanış eləmək istəyirəm. Kor Floria İstanbul yaşayış kompleksində hər birinin qiyməti 850 min dolar olan 2-4 dağlı ev. Xatırladım ki, bu evlərin pulunu həmin erməni Vardan Avakyanın sahibi olduğu şirkət köçürüb. Gümüş Plazada dəyəri 2,5 milyon dolar olan 2-5 otaqlı mənzil. Həmin binada yalnız ona və ailəsinə xidmət edən Otis markalı lift quraşdırılıb. Çıraq Plazanın birinci mərtəbəsində xanımı Aynurə Şükürovaya məxsus olan Women's Secret Spa mərkəzi dəyəri 4 milyon manat. Təbriz küçəsinin sonunda yerləşən binada 2-4 otaqlı mənzil, Səməd Vurğun parkı yaxınlığında 2 mənzil, Nəsimi rayonunda oğlu Samit Şükürov üçün aldığı restoran, bu zonada 2 böyük əraziyə malik olan imarət, 8-ci kilometrdə 16 mənzil, 3 gözəllik salonu, Xətai metrosu arxasındakı binanın 2-ci mərtəbəsində yerləşən şəxsi lift şirkəti, Moskvanın mərkəzində 2-5 otaqlı evi, Taliyyətdə 6 mərtəbəli ticarət mərkəzi və şadlıq sarayı, baş liftçinin qarajında olan Xüsusi sifarişlə yığılmış Mercedes S-Class avtomobilinin qiyməti 450 min avrodur. Range Rover'in qiyməti isə 400 min manatdır. Bundan əlavə Lexus markalı avtomobil və oğluna aid olan Mercedes Gelandewagen-i də var. 2010-cu ildə Range Rover markalı avtomobilindən 210 min manat oğurlanan Qüdrət Şükürovun sürücüsünün adına 5 milyonluq əmlakın olduğu bildirilir. 6-cı yerdə əsasən nəvəsi Nail Allahverdiyevin dəbdəbəli həyatı və törətdiyi qəza ilə gündəmə gələn Qaçqınkomun sabiq sədri Əli Həsənovdur. Nail 2017-ci ilin avqustun 3-də Gelandewagen markalı 10PP203 nömrəli avtomobili ilə qəza törətmiş və bu qəza nəticəsində 2 nəfər ölmüş, 2 nəfər isə yaralanmışdı. Daha sonra müxtəlif yollarla zərər çəkmişlərin ailələrini razı salan Əli müəllimin çıxışlarının birində xuliqanlıq edən məmur övladları barədə suala belə bir cavab vermişdi. Hər kəs öz övladı ilə məşğul olmalıdır. Amma deyəsən, bunun onun özünə aidiyyatı yox idi. Ölkədə olan səs-küyü nəzərə alaraq Nail Allahverdiyev cinayət məsuliyyətinə cəlb olundu. Qaçqınkomda son vaxtlar keçirilən yoxlamalar nəticəsində məlum olub ki, komitətə Əli Həsənovun rəhbərliyi dövründə külli miqdarda, daha dəqiq desək, 2 milyard manat yeyinti olub. Əli Həsənova məxsus mülklərin qiyməti isə 10 milyonları keçib. Əli Həsənov Qaçqınkom sədirliyindən çıxarılsa da hal-hazırda baş nazirin müavinidir. 5-cimiz Rüfət Aslanlıdır, Maliyyə Bazarlarına Nəzarət Palatasının sabiq direktoru. İlk öncə gözə kiçik görsənən bu vəzifə sahibinin vəzifə iddiaları barədə danışmağa dəyər. Vahid Əhmədovun sözlərinə görə Rüfət Aslanlı özünə adi müəllimlərdən bir yana prezidentin maaşından 4 dəfə çox 65 min manat maaş yazılmış. Gündəmə şərab qalmaqalı ilə gələn Rüfət Aslanlı Fransanın Gironda vadisində Garona çayının kənarında üzümlük və bahalı torpaq sahəsi var. Fransanın cənub-qərbində isə üzümlük və müasir şərab zavoduna sahib olduğu bildirilir. Onun şərəfinə adlandırılan Mayısında Aslanlı Bordo şərabını isə Grand Wine de Bordo şirkəti istehsal edir. Həmin şərabın bir şüşəsi 3-10 min avro arasında dəyişir. Şərab bilicisi olan Rüfət Aslanlı özü isə şüşəsi 18 min avro olan Petrus şərabı içir. Mayısında Aslanlı şərabının etiketinin üzərində olanlar isə Leonardo da Vinci-nin şifrələri ilə müqayisə ediləcək dərəcədə sirlidir. Şərabın üzərində Mayısında Aslanlı yazısı, Rüfət Aslanlı'nın şəxsi imzası, pilləkənlərlə yüksələn aslan şəkli və altında dərk et, güclən, yüksəl yazısı yazılıb. Bu etiketdə yazılanlar mətbuatda çox danışıldı və çoxları Rüfət Aslanlı'nın hakimiyyətdəki iddialarından danışdı. Onun hətta Milli Bankın sədri olmaq arzusunun da olduğu bildirildi. Standart Bankın sağlamlaşdırılması adı altında 265 milyon manatın məhz onun tərəfindən mənimsəndiyi iddia olunur. Bank Avrasiyanın sahibi olduğu deyilən Rüfət Aslanlı'nın xarici səfərlərdə xərclədiyi pullar da diqqətdən yayınmayıb. Londonda Windsor Suite otelində qalmağa görə bir gecəlik 4300 avro ödəyən Aslanlı bunu Lloyd Bank piyasadakı hesabından həyata keçirib. 2016-cı ildə onun bank kartı ilə haradasa bir gündə 31.435 dolar, daha sonra 40.561 dolar bazarlıq olunub. 2017-ci il isə Mişu Vəqbiyyə cəvahirət dükanında bir günə 105.000 dollarlıq alış-veriş edilib. 200 minlik saat taxan keçmiş direktorun qarajını Range Rover, Porsche, Mercedes, Gelandewagen,
Prado GMC kimi avtomobillərin bəzədiyi bildirilir. Rüfət Aslanlı da digər məmurlar kimi Azərbaycan təhsilinə etibar etməyərək övladını xaricdə, daha dəqiq desək, Londonda oxudurmuş. Dördüncü yerdə Türkiyədə müalicəsi bitməyən sabiq vergilər naziri Fazil Məmmədovdur. Sahib olduğu obyektlər sırasında Gəncə Beynəlxalq Xəstəxanası, Göygöl rayonu Üçtəpə qəsəbəsində villası, Gədəbəy və Şəmkir rayonlarının arasında yerləşən Yasamal dağında 30 hektar ərazi, Yastı meşəsi istirahət mərkəzi, Yalta meşə ailəvi istirahət mərkəzi, Ukraynada Kiyev şəhərində 5 ulduz otel, siqaret və təkər zoludur, Böyük bazar, Eleven Mirrors Design Hotel, Vladimirski bazarı, Truskavetskdə Mir Hoteli, Şəmkirdə Şəmkir səbəti hipermarketi, Şəmkirin Sabirkənd ərazisində 200-ə yaxın istixanası, Şəmkir quşçuluq MMC, Zəyəmdə Zəyəmkənd Maş, Şəmkirdə Şəmkir Ətsüd MMC də daxildir. Şəmkiri kurasiyasına daxil edən Fazil Məmmədovun səyləri nəticəsində Şəmkirdə salınan parka görə 830 milyon manat ayrılsa da, cəmisi 83 milyon manat xərcləndiyi, qalanı isə mənimsədiyi iddia olunur. Qədəbəy rayon stadionunu özəlləşdirən Fazil Məmmədovun ümumilikdə ölkədən xaricə 5 milyard manat civarında vəsait çıxartdığı iddia olunur. Binəqədidə baş vermiş yanğına səbəb olan üzlüklərin də istehsal olunduğu Plitrin zavodunun ona aid olduğu bildirilir. Şərabın zərrə qədər olsaydı xeyri sizə, Allah buyurmazdı dava dərman qeyri sizə. Şərabın sözün əsl mənasında zibilinə düşən məmurlardan biri də onluğumuzun üçüncüsü olan Bakı Dövlət Universitetinin sabiq rektoru Abel Məhərrəmovdur. 19 ildir ki, bu ali məktəbin rektoru olan Abel Məhərrəmov bu ilin noyabrın 15-də vəzifəsindən kənarlaşdırıldı. Vəzifədən kənarlaşdırılması böyük qalmaqalla müşahidə olundu. Belə ki, İspaniyada mötəbər bir tədbirdə iştirak etmək üçün Madriddə yola düşən heyətin təyyarəsinin məhz rektorun 2 tonluq yükünə görə gecikdiyi ilk gələn xəbərlərdən oldu. Daha sonra məlum oldu ki, təyyarədə və tədbirdə içki içən Abel Məhərrəmov, Allahşükür Paşazadə və onun qudası Efsen Foundation-ın rəhbəri Əli Efsenlə mübahisə edib və hətta İspanya polisi də müdaxilə etməli olub. Mətbuatda gedən sabiq rektorun mal-mülk siyasi isə hamını şoka saldı. Varoskidə, Qubada, Xızıda, Nabranda, Şüvalanda, Mərdəkanda Elmlər Akademiyası metrosu yaxınlığında olmaqla 10 villa, 12 milyonluq Mona Lisa və 23 milyonluq İzabella Şadlıq sarayları. Nabranda 200 hektarlıq ərazidə qiyməti 61 milyon olan El Faro Hotel, hər biri 7 milyon dəyərləndirən 11 spa, sahil ticarət mərkəzində Ramsey butiki, Nərmanov heykəli yaxınlığında 1 milyon dəyərində evi, Qarajı 5 milyon qiymətləndirilən içərisi Lamborghini, Bentley, Porsche, Range Rover, Mercedes AMG, Mercedes Gelandewagen, Audi, BMW kimi brend avtomobillərlə dolub daşan rektor Bakı Dövlət Universiteti ətrafında restoran və yeməkxanalardan ildə 1,2 milyon icarə haqqı yığırmış. Onun səfir oğlunun əli ilə İspaniyada Savalan şərab brendinin ticarətini etdiyi bildirilir. Onun təyyarədə bir millət vəkili ilə içki içməsini jurnalist Mirşahin Ağayev təsdiq etsə də, sonradan Şeyxülislam Allahşükür Paşazadə bunun həqiqət olmadığını bildirmişdi. Madridə gedən təyyarədə mən və Realın çəkiliş qrupu olub. Hər şey deməyəcəm, sadəcə onu deyəcəm ki, bəli, Abel Məhərrəmov bir millət vəkili ilə Şeyxin də uçduğu təyyarədə spirtli içki qəbul edib. Həmin o millət vəkilinin təkidi ilə. İkinci yerdə Binəqədini təmiz rayon etmək adı altında büdcəsini təmizləyən sabiq icra başçısı Xaləddin İskəndərovdur. Sabiq vergilər naziri Fazil Məmmədovun yeznəsi olan Xaləddin İskəndərov əsasən Binəqədi rayonu Azadlıq prospektində 15 nəfərin ölümü ilə nəticələnən yanğınla yadda qaldı. Çoxları bu yanğından sonra onun ya istefaya göndəriləcəyini ya da həbs olunacağını gözləsələr də o özünün himayədarlarının vasitəsilə bu sudan da quru çıxdı. Sonradan məlum oldu ki, elə o binada yanğına səbəb olan plitrin üzlüklər qaynı Fazil Məmmədova aid olan zavodda hazırlanıb. 15 min manatlıq Vertu telefonu istifadə edən sabiq başçı aylıq maaşı 937 manatla bu telefonu necə almışdı? Xaləddin İskəndərovun Binəqədi rayonu Zeytunluq adlanan ərazidəki yarımçıq tikilidə yaşayan insanların yeni mənzillərə köçürülməsi prosesi ilə bağlı külli miqdarda maliyyə yeyintilərinə yol verdiyi bildirilir. Binəqədinin icra başçısının sərvəti və davranışları ərəb şeyxlərinin həyatından geri qalmırdı. Misal üçün Binəqədinin icra başçısının tək özünü deyil, ailəsini də bir
mühafizəçilər ordusu qoruyurdu. İcra başçısı bir yerə gedərkən adətən ona 6-7 maşın mühafizəçi maşını müşahidə edirdi. Qəribədir ki, başçının oğlu da atası kimi şəhərdə ən azı 4-5 maşının müşahidəti ilə hərəkət edirdi. Daha əvvəl Vergilər Departamenti rəisinin birinci müavini kimi bəsit bir vəzifə sahibi olan Xaləddin İskəndərovun ailə üzvlərinin bizneslə məşğul olmaları ilə bağlı bugünə qədər heç bir məlumat olmayıb. Buna baxmayaraq, bu şəxsin özünün ailəsinin qulluğunda bir xidmətçi və mühafizəçi ordusu dayanırdı və bu qulluqçu ordusuna saxlamaq üçün icra başçısı hər ay 100 min manata qədər vəsait sərf edirdi. Hər halda iddialar belədir. Məlumata görə Xaləddin İskəndərovun Bakının müxtəlif yerlərində, o cümlədən Yasamalda ondan artıq villası var. Bu villalardan biri Binəqədi rayonunun Rəsulzadə qəsəbəsində keçmiş Varovski deyilən ərazidə yerləşir. Əslində həmin villanı villa adlandırmaq belə doğru olmazdı. Bu villa sözün həqiqi mənasında bir şahzadə qəsrini xatırladırdı. Xaləddin İskəndərovun sözü keçən villası Vergilər Naziri Fazil Məmmədovun villası ilə üz-üzə idi. Özünə villa tikən icra başçısı daydayını belə unutmayıb və eyni villanın bənzərini Fazil Məmmədov üçün də inşa etdirib. Xaləddin İskəndərovun Varovskidəki inşa etdirdiyi bu iki villaya milyonlarla dollar vəsait sərf etdiyi ilk baxışdan görünür. Hündür hasarla əhatələnən villa bütün istiqamətlərdən kamera ilə izlənilir və burada quş belə uçurdulmur. Villanın darvazası xüsusi metaldan hazırlanıb və qapıda xüsusi mühafizə dəstəsi keşik çəkir. İçəri girmək üçün isə xüsusi buraxılış tələb olunurdu. Villanın həyətindəki 400 kvadrat metrlik hovuzun füsunkarlığı isə adamı valeh edir. Sakinlər Xaləddin İskəndərovun qoçularının rayon ərazisində tikilən bütün tikintilərə nəzarət etdiyi və bir mərtəbəyə görə 10 min, ikinci mərtəbəyə görə isə 20 min manat şirinlik aldıqlarını bildirirdilər. Milyonlarla büdcə vəsaitini qaynı Fazil Məmmədov kimi ölkədən çıxaran Xaləddin İskəndərovun vəzifədən kənarlaşdırıldıqdan sonra Almaniyaya köçdüyü də iddia olunur. Milli Bonnie və Clyde, Zamirə və Cahangir Hacıyevlər onluğumuzun birinci yerindədirlər. Beynəlxalq Bankın 211 milyon manat pulunu mənimsəməkdə, digər ittihamlarla bir yerdə ümumilikdə 4 milyard manatdan çox pulu mənimsəməkdə ittiham olunan və 63 milyon manat cərimə olmaqla 15 il həbs cəzasına məhkum edilən Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyeva 10 il ərzində Londonda məşhur Harrods dükanında 21,1 milyon dollar pul xərcləyib. Ödənişləri isə Beynəlxalq Bankın 35 kredit kartından edib. Milli Cinayət Agentliyinin yaydığı məlumatda isə Zamirə Hacıyeva 10 ilə 16 milyon funt sterling pul xərcləyib. Zamirə Hacıyeva Londonda Knightsbridge-də 22 milyon funt sterling dəyərində 2 mülkə, 15 milyon dollara evə, 11 milyon funt sterling dəyərində golf klubuna, 56 milyon dollar qiymətləndirilən Gulfstream G550 jet təyyarəsinə və 55 milyon varidata sahibdir. İngiltərə mediasında Lady Shopping və Mrs. McMafia ləqəbi almış Zamirə Hacıyeva bir şüşə şəraba 2200 funt verilmiş. Onun hər saatda xərclədiyi 1126 manat pul həkimin 6 ayda aldığı maaşa bərabərdir. O itinin qulluğuna ildə 1500 funt xərcləyirmiş. Danışmaq gümüşdürsə, susmaq qızıldır məsəlini deyəsən biz düz başa düşməmişik. Biz sustuqca ağ qızılımız da, qara qızılımız da, elə sarı qızılımız da Cəmil Həsənli demiş, hicrət edəcək Londona. Hər şeyimizi alıb sonra deyəcəklər ki, namusunuzu da verin, qeyrətinizi də. Torpağımın yarısını aldılar, dinmədim. Şura səveti gəldi, kombet getdi, dinmədim. Evimi tarımar elədilər, danışmadım. Taxılımı apardılar, dinmədim. Əşəhansını deyib. İndi də bu qalxoz oyununu atıblar ortaya. Deyirlər ki, inəklərini ver, öküzlərini ver, atını da ver, arabanı da ver. Sonra da gəlib deyəcəklər ki, papağını da ver, namusunu da. Haqqımıza, namımıza və gələcəyimizə sahib çıxmaq arzusu ilə özünüzü qoruyun, məmurlardan qoruyun. Sağ olun.